Bugün Vasif Talıboğlu, Mircəlal Paşayevin, yəni Mehribanın əmisi oğlu, Paşa Holdingin rəhbəri Mircəlal Paşayevlə, Vasif Talıboğlu, Mircəlal Paşayevin söhbəti nazirlər arasında dəhşətli gülünç vəziyyətə salınıbdır. Yəni, hamı bu söhbəti bir-birinə, bütün nazirlər danışıb, gülür. Görək nə söhbət olur. Valla, mən də sizdən barı var, birinci dəfə də oxuyuram. Deməli, bugün 100% dəqiq məlumatdır, dəqiq söhbətdir. Bugün Mircəlal Paşayev gedib Naxçıvana Vasiflə danışmağa. Mehriban Əliyevanın əmisi oğlu, Paşa Holdingin rəhbəri Mircəlal Paşayev gedib Naxçıvana Vasiflə danışmağa. Vasif onu qəbul edib. Həmin vaxtı da Vasifin yanında bir neçə adamı və Naxçıvanın Daxili İşlər Naziri Vasifin müavinləri də Vasifin yanında olub. Yəni, Mircəlalı, Vasif Talıboğlu, Mehriban əmisi oğlu, Paşa Holdingin rəhbəri Mircəlalı qəbul edəndə yanında müavinləri olub, Daxili İşlər Naziri olubdu və bir neçə başqa adam da olubdu. Mircəlal deyib ki, Vasif Talıboğlu, Mircəlal deyib ki, tək bə tək danışaq. Deyib, gəl tək bə tək danışaq. Yəni, burada adam çoxdur. Vasif Talıboğlu da razılaşmayıbdır. Deyib, nə sözün varsa, de, çıx, get. Mircəlal da deyib ki, Naxçıvandakı holdinglərini, şirkətlərini Paşa Holdingə keçirt. Mehriban xanım da sənin vəzifədə qalmağına razılıq verəcək. Mehriban indi çox güman ki, göstərişinlə gedib də, elçiliyə gedib, elçi gedib, elçi Vasif yanı. Vasif də bir ağıza qayıdıb ki, Vasif də bir ağıza Vasif Talıboğlu da, Mehriban əmsi oğlan, hansı ki, Mehriban göndərmişdi ki, sən bütün şirkətləri keçir Paşa Holdingə, sən vəzifədə qalasan. Vasif də bir ağıza deyib ki, mənim sənin əmin qızına bir şeyimi verə bilərəm. Mən sənin əmin qızı Mehribana bir şeyimi verə bilərəm. O da ki, özümə hörmətsizlik etmiş olaram. Özümə hörmətsizlik, yəni mən şeyimi verərəm də sənin əmin qızına. Bir dənə verəcəyim budur şeyim. Vasif Talıboğlu da bir ağıza qayıdıb ki, o mavinlərin zadın yanında, mənim sənin əmin qızı Mehribana bir şeyimi verə bilərəm. O da ki, özümə hörmətsizlik etmiş olaram deyə onu əmin qızına vermərəm. O da özümə hörmətsizlik eləyər də, o it də olub Mehribandan, bu mənada deyil. İt də olub, qurt da olub Mehribandan, divara işləyən şeydir. O da özümə hörmətsizlik olar deyə onu əmin qızına, üstümdəki şeyi əmin qızına verəmərəm. Əsbabını nəzərə tutur da. Dur, rədd ol, S hərfindən deyib, dur, rədd ol, tihdir burada, otağımda. Qovub Mircəlalı. Mehriban da bunu Mircəlal gəlib düz oradan davana tü elib, tüpürüftü Mircəlal, düz gəlib soluğu Mehribanın yanında alıbdır. Olduğu hadisəni olduğu kimi danışıbdır, cəmaatin içində səni və məni söydü, rəzil elədi. Mehriban da bunu Mircəlaldan eşidən kimi, təzəcə İlham Əliyev axşamzad söhbət olmuşdaq. İlhamzad ağlamaq, yalvarmaq, gəl yoluna qoyaq deyir, partlayıcı qoyub, nə qoyub, qana bulayacaq, bir-birimizi qıracaq, xalqa yaxlanacaq, bizim sonumuzu gətirəcəksiniz siz. Nəysə, belə-belə təzəcə Mehriban axşam razılaşdırmışdı Mehribanı İlham Əliyev. Acca dincətmişdi ki, bugün Mircəlal söhbəti ortaya çıxdı. Deməli, Mircəlal da gəlib, Mehriban Əliyeva Mircəlaldan bunu eşidəndən sonra, eşidən kimi, Vasifin oğlu, general oğlu, miqrasiyada rəhbər olan general oğlu Rıza Talıbovu tutdurulması göstərişini verib, həbs edilməsi göstərişini veribdir. Hə, deməli, həbs edilməsi Vasif Talıbovun, general oğlunun Rıza Talıboğlunun həbs edilməsi göstərişini verib. Bütün nazirlər də bugün Vasifin bu sözünü bir-birinə danışıb gülüblər. Bütün nazirlər, devlətin başında duranlar
Hamısı bu hadisədən xəbər var. O boyda adam içində olub, hamı xəbər eləyirdi bir-birinə. Vasif də zaten istəyib ki, hamı xəbər eləsin bir-birinə. Sirdir.